Sumqayıt şəhərində bir nəfər 5 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində yerləşən mənzilin pəncərəsinə çıxaraq intihar etmək istədiyini nümayiş etdirib. Bu barədə məlumat Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olub. Sumqayıt regional mərkəzinin müvafiq xilasetmə qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Xilasedicilər tərəfindən hadisə yerində müvafiq təhlükəsizlik tədbirləri görülüb. Vətəndaşla aparılan psixoloji söhbətlər nəticəsində o özünə qəsd etmək fikrindən daşınıb.